Sumqayıt şəhər General Məhəmməd Əsədov adına İnteqrasiya təlimli internat tipli gimnaziyada son zəng tədbiri keçirilib. Tədbirdə məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinin direktor mavini Mehriban Vəliyeva, Abşeron Xızır Regional Təhsil İdarəsinin direktor mavini Aydın Rəhimov, Abşeron Xızır Regional Gənclər və İdman İdarəsinin rəis mavini Rüfət Mahmudzadə şəhid ailələri iştirak edib. Tədbirdə çıxış edən gimnaziyanın direktoru Gönçə Hüseynova qeyd edib ki, məktəb üzrə 21 şagird məzun olur. Bugün ölkə əlaçında olan bütün ümumi təhsil məktəblərində son zəng çalınır. Bizim məzunlarımız məktəb həyatını bitirir və yeni həyata başlayacaq. Onların bir qismi ali təhsil müəssisələrinə qəbul olacaq. Bu istiqamətdə dövlətimiz çox böyük imkanlar yaradı. Ən qürur verici hal budur ki, artıq bu il məzunlarımız Qarabağ Universitetində təhsil almağa imkan yaranacaq. Qarabağ Universitetində də bizim təhsil alanlar üçün çox böyük şərait yaradılmışdır. Biz öz məzunlarımızı da təşviq edirik ki, ilk növbədə Qarabağ Universitetini seçsinlər və əlbəttə ki, bütün digər universitetlərimizdə də təhsil alacaq övladlarımıza müvəffəqiyyətlər arzu edirik. O cümlədən peşə təhsili, orta ixtisas təhsili də təhsil alacaq bütün övladlarımıza müvəffəqiyyətlər arzu edirik. Bildirək ki, 2023-2024-cü tədris ilində ümumi təhsil müəssisələrində şagirdlərin sayı 1.706.935 nəfər təşkil edib. Cari tədris ilində ümumi təhsil müəssisələrində 150.445 nəfər 9-cu sinifi bitirir. Bu tədris ilində ölkə üzrə 137.862 şagird 1-ci sinifi bitirir. Ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq qruplarında 87.569 uşaq təhsil alıb.